Başlayacağım da bayramı. Sayma komiser sanatlar serdemeleri de olursun. Naxçıvan yol patrul xidmətinin inspektoru polis başçısı Bayramov. Tam hər vaxtınız xeyirli olsun. Polis mayoru vəzifəli. Əlavə məlumat verim ki, həmin hava yolu çərçivəsində avtomobilin texniki sazlığını yoxlayırıq. Bu demək ki, avtomobildən xaric olan zəhərli qazların miqdarını xüsusi qazılmanın tədbirini yoxlayacağıq. Profilaktik yoxlanışdır. Heç bir narahatlığa əsas yoxdur. İki dəqiqədən sonra sizə çatacağıq. Avtomobilinizdə bütün məsələlər qaydasındadır. Yəni qaz miqdarı norma çərçivəsindədir. Vaxtı vaxtında avtomobilinizə qulluq edin. Təhlükəsizlik qaydalarına riayət edin. Özünüzü və ətrafdakı insanları hər zaman sistem arxasında düşünün. Çox sağ olun, deyə bilərsiniz. Sağ olun. Yaxşı. Nəsimran yol patrulu, nəsimran istəyir, polis patrulu bayramı. Polis mayara alacaq gəldi, hər vaxtınız xeyirli olsun. Təmiz hava aylığı çərçivəsində avtomobilin istisal olunmuş ürünlər açılı olmayaraq hər bir avtomobildə bir mütəmadi şəkildə diqqətə çatanlar, polis tərəfinin sözü atmosferə bıraxmış zəhərli qazların miqdarından gedir. Sizi qazanamış edilmişsinlə yoxlayacaq, nəqliyyat vasitəsini. Sazlığına... Nəsə müşahidə olmuşsa, abuzat veriyorsan. Yox, bu profilaktikdir. Evet. Profilaktikdir, aylık çərçivəsindədir. Kəməri takmışsın, değil mi? Bəli, bəli. Kəməri üzərində. Yaxşı olur. Hər il olduğu kimi bu yıl 9 ayın 10-dan, 9 ayın 10-a qədər təmiz hava aylığı elan olunmuşdur. Bu ay çərçivəsində avtomobillərə nəzarət profilaktiki qaydada müşahidə olunur. Onlardan xaric olunan zərərli qazların miqdarı və yoxlamaqla sürücülərimizi məlumatlandırırıq ki, vaxtı-vaxtında avtomobillərinə texniki qulluq göstərsinlər. Avtomobillərə texniki qulluq göstərmək dövrü bir prosesdir və hər bir avtomobil sahibi bunu daim diqqətində saxlamalıdır. Hal-hazırda Nəsimi rayonu Dövlət Yol Şöbəsinin əməkdaşları ilə birgə biz bir neçə nəqliyyat vasitəsini yoxladıq. Təbii ki, bunların içərisində normalara uyğun olmayanlarla yanaşı, normalar çərçivəsində də avtomobil dayanacaq izlərimiz az deyildir. Hər biri ilə bugünkü günün tədbirin mahiyyəti, nəzərdə tutulmuş işlərin əsl sürücü üçün və ətrafdakı insanların həyat və sağlamlığı üçün lazım olan bütün məqamlar onların diqqətinə çatdırılır.